Salam, hər vaxtınız xeyir. Bugünlərim növbəti ziyarətimiz Şəhidlər Ölməz Vətən Bölünməz 44 günlük Vətən Müharibəsi qəhrəmanı Vasif Məmmədovun ailəsinə, evinə, ev muzeyinə ziyarətə gəlmişik. Allah rəhmət eləsin, məkanı cənnət, ruhu şad olsun. Xatırladım ki, bugün həm də 12 dekabr Milli Lider Heydər Əliyevin anım günüdür. Allah rəhmət eləsin. Buyurun uşaqlar, güllərinizi qoya bilərsiniz. Sonra keçsən də. Mən də gülümü qoyum bura. Sonra uşaqlar gəlin bura, bax burada. Bu şey olan vaxtıdır. Yox, Bakıda. Ha, alındı. Bu Bakıda yürüyüş vaxtı olmuşdu. Vasif, bəli, bütün şəhidlərimizə verilibdir. Məmmədov Vasif Əlibalıoğlu 12-si 11-ci ay 1994 anadolu 2020-ci şəhid olub. 4-11-ci ay 2020-də şəhid olub. Sonra burada şəkilləri, deməli burada buna da Qur'an-ı Kerim verilib, bu da tərsindən qoyulub yenə. Qur'an-ı Kerim, belə görmüş burada, belə düzünə. Sonra bu işlətdiyi, uşaqlar baxın, işlətdiyi saat olub, telefon olubdur, son çəkdiyi siqaretidir. Sonra burada da xatirə kitabı var, Şanlı Zəfərimiz. Bunun keçən dəfə mən uşaq olub, sizin uşaqlarına gələndə verdiyim uçuqadır. Sonra bu, medalı var, vətən uğrunda. Vətən uğrunda. Sonra Füzuli uğrunda. Füzuli uğrundadır, onu da belə keçirək. Bu harandı? Cəsur döyüşçü. Cəsur döyüşçü. Cəsur döyüşçü, bu isə Xocavəndin. Xocavəndin. Deməli, sonra burada bu da Kamil Zeynallı yadızdadır. Paylaşım edir. Göyçay Səfərində bütün Göyçay şəhidlərinə gətirdiyi hədiyəlikdir. Burada da bütün şəhidlərdə olduğu kimi Göyçayın Qarabağlı sevdalıları. Qarabağ sevdalıları Təranə Məhəmməd qızının hazırladığı kitab. Burada da Vasif Məmmədov haqqında. Bu da Allah yolunda öldürülənlərə ölülər deməyin. Əksinə onlar diridirlər, lakin siz bunu hiss etmirsiniz. Bəli, biz vətən torpaq de görün. Vətən torpaq, bayraq və din yolunda hər şeydən əziz olan canını fəda edib şəhidlik sirvəsinə yüksələn. Şəhid Vasif Məmmədov. Rəhmətlə yad edirik. Gəncliyə yaradılı yardım fondu. Gəncliyə yardım fondu. Bu da uşaqlar şəhidimizin orta məktəb şəhidçilərinə xatırladım ki, Vasif Məmmədov bizim Göyçay şəhər Mehman Muradov adına siniflərin 9-cu sinifinə adını verilibdir. Amma bu Vasif Məmmədov özü 6-cı sinif şagirdidir. Məktəbimizdə artıq ilk, onu da deyim, xatırladım ki, ilk sinif olaraq şəhidlərə verilən ümumi rayon üzrə İlk siniflərə ad verilən siniflərdən biri bizim sinifdir. Göyçay şəhər. Muradov adına 4 sarı tam orta məktəbin Şəhid Nurzadə Eyşan adına 7-ci asrın şagirdləri. 7-ci asrın şagirdləri, bəli. Sonra növbəti də 9 şəhidin Eyşan ilə birlikdə 9 şəhidin adı məktəbimizdə siniflərə verilib. Orada şəhid olmamışdan qabaq şəkilləri var. Bəli, burada da. Onun zəhmətkir uşağı olub, evin ailənin tək uşağıdır. Bu da məktəbdən gəliş şəkilləridir. Bu da idmançı olubdur, idmanla məşğul olub. 6 nömrə məktəbdə sinif müəlliməsidir, başdan valideynləridir, atası, anası. Bu da hansı? Dostudur. Yox, dostudur. Yəqin ki, dostudur. Bu da çeyiz bayrağı. Komandasını tutar ki. İdmançı uşağı olubdur, idmanla məşğul olub. Belə. Evin tək oğlu olur. Bəli, evin tək oğlu. Geçin, yaxında durun siz də orada.
Orada durun. Ha. Şəhidlər ölməz, bölünməz. Qarabağ Azərbaycandır. Allah bütün şəhidlərinizə rəhmət eləsin. Sağ. Amin.